İnternet dünya ölkələrinin əksəriyyətinin şəbəkələrini birləşdirir. Bu gün internet demək olar ki, dünyanın bütün ölkələrini əhatə edir və onun istifadəçilərinin sayı getdikcə artır. İnternetdə vahid idarə etmə mərkəzi yaxud vahid müdiriyyət yoxdur. Buna baxmayaraq, şəbəkənin belə təşkili əslində dərindən düşünülmüş struktur deməkdir. Bu struktur 1969-cu ildə Amerika Birləşmiş Ştatlarının Təhlükəsizlik Nazirliyi tərəfindən işlənmiş ARPANET layihəsi çərçivəsində qurulmuş və 10 minlərlə dünya proqramçılarının kollektiv şüuru ilə getdikcə inkişaf etdirilmiş və mükəmməlləşdirilmişdir. Gələcək şəbəkənin strukturunun təməlini ilk addımlardan başlayaraq informasiyanın nəqlinin etibarlılığı və yüksək səviyyəli qəzaya qarşı müqavimət kimi xüsusiyyətlər təşkil etmişdir. İnternetin əsas xidmətləri elektron poçt, e-mail, telekonferanslar və nəhayət www informasiya, sorğu verilənlər bazaları, hökumət sənədləri, kitabxana kataloqları və s. kimi çoxsaylı müxtəlif sənədlərdən ibarət olan hipermətn mühiti.